özünüzə hansı bankın xidmətindən istifadə edim sualını verdikdə ağlınıza bir sıra tanınmış adlar gəlir. Lakin tanınmış ad hələ keyfiyyət göstəricisi deyil. Kaspien Development Bank bunu sizə sübut edə bilər. Necə? İndi göstərərik. Azərbaycanın yeni banklarından biri olan bankımızın əsas prinsipləri və necə fəaliyyət göstərdiyini bilmək istəyirsinizmi? İlk növbədə yüksək servis. Sizi özəl hiss etdirəcək münasibət, sizin istəklərinizə cavab verən pozitiv yanaşma. Əlbəttə ki, profesionallıq, ən doğru ünvanda olduğunuzu əminlik yaradan operativlik və işgüzarlıq. Sizin və ailənizin gələcəyi üçün imkanlar. Arzularınıza perspektiv yatırım. Və əsası, eytimat əsasında qurulmuş Kaspien Development Bank olaraq etibarlılığımızı təklif edirik. Bütün bunlar bankımızın uğurlu işlərinin yalnız bir hissəsidir. Buna əmin olmaq istəyirsinizmi? Biz sizi gözləyirik. Kaspien Development Bank. Eytimada sədaqətlə.